görüşün, sığınacaqda keçirilməsini istəyirsinizsə, görmək istəyirsinizsə, o zaman nə edirsiniz? Like eləyirsiniz. Like. Nənəmiz nə tər like bilir. Oy, biri də bizim evdədir. Dəvətinizə görə dedim ki, mütləq gedəcəm. Xoş gəlsiniz. Necəsiniz? Sənin adın nədir? Mən səni tez-tez videolarda görürəm. Belə oralarda, buralarda fırlanırsan. Hə. İndi bir yerdə fırlana. Gedə fırlana bir yerdə. Bəkdiyə çox gəldiyiləsiniz. Əsasən də bu təndirlərinizə baxıram, deyirəm, ayalı necə gözəl eləyiblər bunu. Allah sizi var eləsin, eyləşin qadın. Əziz qolunuz var. Sağ olsun, baxan gözləriniz var olsun. Biz indi bugün bir yerdə də nə eləyəcəyik, eləyəcəyik. Yəni, deməyəcəksiniz ki, yox siz oturun, mən oturmayacaq. Siz də bizdən bərək. Siz də sizdən eləyəcəyik. İnşallah, sağ salamat. Bunlar bəhanə olacaq, qızlar qoy əylənsinlər, dincəlsinlər, biz iş görək. Əsas odur. Necədir? İnşallah bizim də bağımız, sığınacağımız belə baxdıqlı olacaq. Sizə söz verirəm. Samir bəy dəvət eləyəcəm, deyəcəm, qardaş, gəl bizə bir dənə bundan kömək elə olsun. İnşallah, inşallah. Mən məmnuniyyət eləyərəm. Olsun, bu olsun, inşallah. Görək necə eləyəcəm. Günel xanım, gəlin görün bura. Gəl bura, görün. Qızlar, siz də gəlin bura. Qızlar, çünki o sizin hədiyənizdir. Gəlin bura. Günay xanım, əslində biz elə-belə gəlmədik də. Biz qızların əl işini də sizə gətirdik ki, sizə biz şirniyyat gətirə bilməzdik, özünüz eləyirsiniz. Çox sağ olun qızlar. Bu qızların özünün əl işidir. Var olun qızlar, var olun. Allah sizə kömək olsun. Baxsa bu bizim qızlarımızın əl işi. Hamısı, demək ki, lası yeyiblə dənələrini bura yapışdırıblar, deyin biləsiniz. Yəni, bu həqiqətən onlar özləri gediblər, o şam ağacının qozalarını yığıblar. Bunun hamısı kağızla işləmir. Allah gələcəyinizi versin, Kəmalə xanıma da Allah ömür versin ki, başınızın üstündədir, Allah var eləsin. Sizlə baxın, biz birgə o qədər işlər görəcəyik. İnşallah, inşallah. Sizin meyvanlarınızı, qızlar, oturun qadasına, oturun, ay qızlar, qadası oturun. Uşaqlar, oturun, keçin oturun, uşaqlar. Gəl, Səma, gəl. Qızlar, gəlin görün. Bizə çay verəcək. Özünüzü yaxşı aparsınız, yemin də verək. Vav, güzəl. Bir dəqiqə, Kəmal.
Bunu asoba çekiyor. Bizde kalır hanım. Eriş kızım eriş. Geliyor bak. Balaca badımcanlar olur, teze körpə badımcanlar olur, ondan eləyir, qabaq olur. Amma bu nəsə qeyri-adi bir şeydir. Bu Günel xanımın istehsalıdır. Deyirəm, nədir badımcanın yanındakı? Deyir, badımcanın qohum əqrəbasıdır. Biz indi bu qohum əqrəbanı yeyib deyəcəyik ki, qohum əqrəba bir yerdə tatlıdır ya yox? Xoş gəlsin. Ay, xoş günün olsun sənin, mən balam. Biz elə bir keyif, sizin tam öz eviniz kimi. Heç bir fərqi yox. Çox sağ olun, çox sağ olun. Güzəm kızım, bu çaylarınızı sən... Siz bizə qulluq eləyirsiniz, can. Sabahınız xeyir olsun. Siz bizim qonağımızsınız. Çox sağ olun. Gözümüzdə yeriniz var. Bu günləri elə bir yerdə qonağız ki, Günel xanımdan Samir Bəgil də qonağız. Onları demək olar ki, bütün sosial şəbəkə izləyiciləri tanıyır. Bizi qonaq dəvət eləyiblər. Biz də belə qonaq oxşuyuruq axı. Elə gələndən əl qatmışıq, ora giririk, bura baxırıq, onu eləyirik, bunu deyirik. Bu günləri biz hamımız bir ev yiyəsi kimi bir yerdə olacağıq. Biz qonaq deyilik, biz də bu ailənin bir üzvüyük. Maraqlı çəkilişlərimiz olacaq. Kızım, İnşallah Günel xanımla gözəl nələrsə eləməyə çalışacaq. Yemək olaraq, şirniyyat olaraq görəmək olacaq. Amma xanımlarımızdan da xahiş eləyək, gəlin. Ağabeyçəklərimiz də gəlsin yanınıza. Bir yerdə söhbət eləyək. Sizin əsliniz hardandır? Məmləkət olan. Şəmkir. Şəmkir rayonu. Günel də, mən də əsl Şəmkir. Samir bəy haralıdır? Samir də mənim oğlum. Həvəssə olundu. Mən elə bilirəm ki, Günel sizin qızınızdır. Ona görə deyirsiniz. Günel də, mən də. Günelin anası oldu. Günelin maması o xanımdır. Yəni özümüz Şəmkirdə yaşayırıq. Burada Şəmkir yaratmış. Hə, burada Şəmkir. Burada Şəmkir, Şəmkirin bir parçasını yaratmış. Finalını yaratmış burada. Çox gözəldir. Çox qəşəngdir. Şəmkir özü ümumiyyətlə bir rayon olaraq mənim tez-tez getdiyim rayonlardan biridir. Çox mehriban insanlar var. Mən torpağa bağlı biriyəm. Mənim üçün Azərbaycanın heç bir yeri fərqli deyil, hamısı doğmadır, özəldir, özümüzündür. Biz də Bakıda istəyirik ki, elə sığınacaq modeli olaraq bir Azərbaycan quraq. Çünki sığınacağa bütün regionlardan müxtəlif problemlərlə gələn olsa da çox xoşbaxt uşaqlar yetişdirir o sığınacaq. Ona görə orada istəyirik ki, gözəl bir Azərbaycan yaradaq. Torpağımız artıq var. Demək olar ki, yaradırsınız. İndi hələ o deyək ki, özümüzə məxsus yerdə deyil də. İndi özümüzə yerdə sizlərin iştirakı ilə bir balaca bir Şəmkirin bir parçası da olacaq orada, Gəncənin bir parçası olacaq, Lənkəranın bir parçası olacaq. Hər yerin parçalarını qura-qura gözəl bir model və deyərdim ki, o sığınacağın adını bəlkə də qoyarıq. Uğur. İnşallah. İnşallah. Uğur gətirsin. Uğur gətirəm. Uğur gətirsin sizə. Sizə xəbər verimi. Qızım artıq qəbul olunub. Ay, təbrik edirəm. Qrafik dizayner olacaq. İnşallah, bacı. Tip kurslarına İnşallah. Artıq gedəcək. Bunlar hələ məktəbə gedəcək. İnşallah. Bunlar məktəbə gedəcək. Bir bunlarla tanış olmuşam orada. Allah qorusun hamısını. Gözəllərim də mənim. Allah qorusun, Allah qorusun. Hamısını. Həqiqətən də siz onlara anasınız. Allah sizi var eləsin. Çox sağ olun, Kəmalə xanım. Sizi mən həmişə birinci xoş gəlmişsiniz. Mən sizi həmişə televiziyada izləyirəm. Sizə çox rəğbətim var idi. Amma nə xoş halımıza ki, bugün sizdən canlı olaraq biz görüşürük. Allahın dozu saat altdan uyanmışam. Kəmalə xanım, bir sual verim. Necə oldu bu cəmiyyəti yaratdınız? Nətər oldu? Əslində, cəmiyyət 30 ili gələn il tamam olacaq Azərbaycan Uşaqlar İctimai Birliyinin, amma sığınacaq modelinin yaradılmasının kötüyündə baxımsız vəziyyətdə olan uşaqların taliyi ilə bağlı bir hadisə dayanır. Yəqin ki, ilk zərbəni özüm almalıydım ki, onun nə qədər vacib olduğunu dərk edim. 2000-ci ilə qədər ümumiyyətlə bizim təşkilat daha çox məcburi köçkün ailələri ilə işi qururdu, uşaqlarla qururdu, regionlarda işləyirdi.
Amma ixtisasım rejissor idi və mən tez-tez dövlət tədbirlərində iştirak edirdim, təşkil edirdim və onlar da gec saatlarda bitirdi. Günlərin birində gecə evə döndüyümdə məni iki yeni yetmə çantamı əlimdən alar, məni möhkəm döydülər. Mən bir ay xəstəxanada yatdım, çox ağır travma aldım. Həmin o yeni yetmələri tapmışdılar, saxlamışdılar, mənim şikayətim olmalı idi. Mən polisə getdiyimdə qarşımda iki dənə cılız uşaq dayanmışdı, 16-17 yaşlarında. Mən o uşaqların ailələrini maraqlandım. Birinin anası onkoloji xəstə idi, bu səbəbdən bu işə əl atmışdı. Əlbəttə ki, buna haqq vermək olmaz, heç bir halda cinayət öyrətmək olmaz. Digərinin isə anası onu qoyub çıxıb getmişdi, atası içki halidəçisi idi. O özünü dolandırmaq üçün bu yolu yaratmışdı. Və onu deyim ki, küçük uşaqları ilə işimin başlanğıcı oradan başladı. O iki uşaq məni 30 uşağa çıxartdı, o 30 uşaq məni 600-ə çıxartdı, 600 uşaq məni 2000-ə, 3000-ə, 5000-ə və belə baza formalaşdı. 2007-ci ildə qərar verdik ki, bu uşaqların reabilitasiyasının həyata keçirilməsi küçədə effekt verməz. Onlar müəssisə olmalıdır, yer olmalıdır, onların dayanıqlılığı olmalıdır, onlarla davamlı iş aparmaq lazımdır və 2007-ci ildə bunu yaratdı. Artıq 15 ildir. Çox ağır situasiyalardan keçmiş uşaqlar bu gün cəmiyyətdə öz yerlərini tutublarsa, artıq cəmiyyətə inteqrasiya olunublarsa, artıq onlar təhlükəli vəziyyətdə deyillərsə, demək ki, biz nəsə eləyə bildik. Və mənə deyəndə ki, niyə bunu eləyirsən? Mən həmişə bir sözüm olur ki, zərər bir insana qarşı cinayət törədilirsə, zərər törədilirsə, o hər zaman çalışacaq qarşı tərəfdən və ya digərindən qisas alsın. Çünki o sındırılıb, o incidilib, o alçaldılıb və biz onun reabilitasiyasını həyata keçirtməsək, bir gün o qərəz bizim qapımızı döyəcək, hər birimizin qapısını döyəcək. Çünki o uşağı əlindən tutmazsansa, o sənin əlini buraxacaq, gedəcək, sənin evinin içindəkini xəsarət edəcək. Çünki o sevgiyə layiqdir. O özünü düşünür ki, mənim səninkindən fərqim yoxdur və düzdür düşünür, belə də olmalı. Cəmiyyət olaraq biz onları ayırmamalıdır. Bax, beləcə nə? Bu önləri nəyə görə bu sığınacaq var və nəyə görə bu sığınacaq olmalıdır, bu məncə açıqlaması budur. Ağır dayı, biz də hələ tam yetişməyib, mən amoji başlamışam. Çox qəşək. İşə başlamamış. Qarəsində bir dənə ölmüş, deniz baxmasın. Qatarları baxmasın deyin, hərəsində bir ölmüş almışıq. Kimi ölü çatmaqçı özürlü sayısın, çünki mən götürdüm. Mənim tarif ediyorsunuz. Belə eləyirlər ki, elə hər şey əldən alır. Aldım da salam. Sağlıqla, can sağlıqla. Allah təala işinizə başlayın, uğurlu olsun. Xətasız, qəzasız işinizi alın açığından yerinə yetirək qızlar. Qızlarımızın məharətini də bu gün görək. Yoxdur, bu yaxa üçündür, boyun üçün deyil, hə? O yaxa içindir, valla. Evdəkilərə ağlın getməsin, onlar buradan başlayır. O əslində ömür gilin fartukları da bağlayırsınız yaxanıza ki, buralarınızda dursun. Bunu götürəcəyik özümüz elə. Özdəki bir söz deyil, şeydir, çəkilməyib, birinci səbəb pis alına bilər. Nəsə ola bilər, qorxmayın işədir. Alın bir işə, çəkilişi dayanıb, bir də tükəcək. Salam dostlar, xoş gördük hər birinizi. Dostlar, bugün qızlarımızla masterclass edirik. İnşallah ki, mən göstərişi verəcəm, qızlarınız şirniyyət hazırlayacaqlar. Bugün mütəki hazırlayırlar, qızımızın biri mütəki xəmiri qatacaq, biri üçkünç xəmiri qatacaq, limonlu, içi limonlu, biri də banan şirniyyatını xəmirlə qatacaq. Qızlar, indi hərəniz 4 stəkan unu götürün. Bir
götürün, götürün, çekinmeyin, götürün. İşte işte. Yanınıza saklayın, içe tüysenizi. Doğduk. Siz birini tökürsünüz. İkincini tökürsünüz. Yadınıza saklayın, içe tüysenizi. Ama doğru tökülsün kendisi. 3 4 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 stekana 300 gram yağlı maz ilə, yəni yağla onu belə-belə ov qarışdırırlar. Aha. Bundan tök ki, hər dəfə yağ əlinə yapışmasın. Az mı tök? Stekanları başıya. Biraz qala bilirsən. Baxın. Yox, elə bax. Belə-belə. Ay, sağ ol, baxın. Bacı, belə-belə bax. Ondan. Ay, sağ ol. Ondan götür, ondan götürəndə lap daha yaxşı olur. Elə elə. Az qoyulur da bilin. Az olur. Bacı, sen mağa. Hər dəfə ona götür verirlər. Bax elə, elləsin tez alınacaq. Bax, gördünüz, bu vaziyyəti tez alındı. Bax, o güzel yağ var. Onu da götür tez. Her defa onu ona kat, içinden yoka çıksın. Desmal bir nedir? Yaşıl, sen de elini temizle, sen de elini temizle. Siz içdiyi hazırlayın. 3 stəkan şəkər, 3 dənə də vanil tökün, qarışdırın. Doldur, doldur kızım. Elə eləmə, doldur. Yaxşı. Tök. 5 nömrə, 5 nömrə. Təntimə, 5 nömrə. Seç, seç. Korma, hiç ne olmaz. Onu yarım çıxı dökersin. Yani. 2 yarım ile, ha. Bu şeker biraz at. Ay, sağ ol. 3 tane de vanil tökün. Vanil at. Yığılsın, ha. Sonra da karıştırın. Gel, burada. Yumurtanın ağını sarsından ayıra bilərsiniz? Ağını hamınız bura tökün, sarısını xəmirə tökün. Xəmirdə bir yuva qayrı belə. Hə, hə. İndi tök. 3 yumurtanın sarısını. Sən ağını ora tök. Bu götürüm onu, bir dəqiqə dayan. Eşim olmaz. Bak,
Sen istiyorsan, narahatsın. Kızlar, hərə yarım belə çay qaşığı, hərə öz qatığın için töküb, qatığı belə burada qışqırdacaq, yani qarışdırın kimi coşur oldu. Tökürsün, başı sıxarlı yoğurmağa. İndi sen birinci götür, boyu onları da qaşıq gətirin. Birim də sən. Görümlə, yaxşı-yaxşı qarışdır onu sən almaq. Çünki çayın ısıldı, o soda onun içində o başlayacaq, qaynayacaq, qaynayacaq, qəşəng olacaq. Sən də. Hə, yaxşı. Hə, bu qədər sən götür. Gəl, gəl bunu biz yedək. Bir vaxtlar mən İndi hamısını görmürsün, yaxşı. Bir əlinə tökərsən, yaxşıdır. Bir əlinə tökərsən, bir əlinə təmirə qatarsın. Səhərdə moralaşır. Səhərin qızım. Səhər, biraz yavaş. Yavaş. İndi yavaş buna tök, bir əlinlə də xəmir qat. Ayşə, bax bunu. Tök, sən də tök. Yavaş, bunu da mənim. Tök. Xəmiri çox belə qatmayın qızlar. Belə xəmiri yığın da, yəni bu xəmir çox qatılmamalıdır. Ayşə, bax eləcə yığ. Allah qədər, sosa bir yolu olur. Yox, niyə bir yolu olur? Mən özüm az çöktüm, az olsa qatacaq. Səhər bala təyirəndə. Yaxşıdır mı bacım? Ne bu yaxşıdır? Qat onu. Yığ tompalı, altını yığ çəyir tompalı. Bunu da yaxşı çıxar. Sıx həmrimiz hazır. Sen de tam fazla sen de tam müjde at fazla bir at da bundan masın. Elini bile bilirler bundan. Aferin kızıma. Aferin kızıma. Seher, elimizi bir böyle böyle yiyelim. Aa, bir baklar, onda sosyal şebekeler yok idi. Kemal'e hala bir şirniyatlar eliyirdi hanı günler. Hər dövrün öz gözəlliyi var, öz yeniliyi var. Onda bu qədər şirniyyatlar hazırlanmırdı, satılmırdı, özümüz eləyirdik. Hazırlanırsa babı edəm. Sizə lilə kebabın da hazırlanmasını öyrədəcəm, şişdən tökülməməsini, necə hazırlanması, bunun hamısını sizə öyrədəcəm. Bugün özünüz tutacaqsınız lilə kebabı şişdən. O çox bizə lazımdı, təzə sığınacağımızda lilə kebabı bişirəcək, hazırlayacaq. Sobamız Samir qardaşımız tərəfindən üzərində kebabı da özünüz bişirəcək. Gəlin görün. Gəlin, açıq. Gəl yanıma, gəl bura. Hoppa, ortasının bək yerindən açıq. Bak buradan, buradan veririk, gedir. Çox yaxşıdır sizinki. İndi onu rulo formasında büyük. Sıx-sıx bildin nədir onu? Elə? Sıx-sıx, yox, heç olmaz, onu qayıt kündə eləyəcək. İki tiş-tiş olmaq üçün onu eləyirik. Sağ ol. İndi sən elə vacib bir böründə. İndi bunu yenə hamınız bir yerdə eləyin, mən mane olmuyum. Bir o qarları mən yaxın. Aferin kızlarıma. Onu da elə rulo formasında bükümüzdə. Səhər. Bük. Adam yaranıb da xəmir işinə. Nə istəyirsin? Teşekkür ederim. Şimdi bunu sen 3 gün diye bul. Şimdi sen ver ola biri de 3 gün diye. Bu Kasım bak bunu 3 gün diye buyurun bu yeter çok. Şimdi o kündeleni de kündelemeyeceksen. Bak böylece birini ben göstereyim. Bak böylece. Düzeliş verirsen şu. Kızlar bak bunu neler elədi? Aynur. Öğrün altına yiyin. Bunu da sen. Bak bu baş tarafını sonra altına yiyin. Üç yere. Nasıl? Yok bunu üç yere bölmeyin. Bölmürüm. Bu banandı. Bunu hırda hırda. Bak hadi bir. Şimdi böyle kündeleri bölün. Bak böyle. Böl. Nazik nazik. Görsün ki içi enlenir. Biraz da naziklər. Bunlar künde olacak da düzdür. Ha, olacak kündeler olur. Sizinkiler hazırdır. Kündeler koyunlar. Hı hı. Bir çıkalım, bir kündeler olmalı.
Səhər ürəyim çəkir. Ay səhər. Əgər böyükdürsə, böyründən götürün. Çox böyük böyük olmasın. Yəni, onu biraz kəsək. Dıngış olsun. Böyük küncələrimizi yığırıq bura. O böyükdür, onu ayırıyor da. Hansı balaca? Biraz onu yığarıq da. Bunlar nə olacaq? Bunlar qoyaq soyucuya. Bir 10-15 dəqiqə biz salatımızın ərzaqlarını doğrayana kim bunlar soyucuq? Al, nə edirsən? Ətdə bilirsən, yaxsı eləyirsən. Diyor. Gel, gidə bizim. Gidə bunlara öyrədik. Mən bilmirəm, sən o qədə mamadan, atadan şeylər öyrənmirsən ki, yaxşı-yaxşı ki, bunları öyrət də. Yaxşı? İndi kızlar, əllərimizi yığın. Bunu yığın. Sıx-sıx yığın. Qorxmayın yapışmağına. Onu burada da bilərsiniz. Bir də gətir. İkinci tərəfini də gətirir. Hə, altından gətir, üstünə bir də gətir. Ay, sağ ol. Bir bölüm. Ev yoxdur. Ev yoxdur. Yaşamadır. Üstürə üstürə. Qızlar, biz salatımızı hazırlayana qədər bu soyucuda biraz dursun. Təxminən 25 dəqiqə. Yalnız soyucu. Dondurmaya yox. Yalnız soyuq yox. Salam. Bu boşur yoxdur mən yeməsən. Ağırsam da yiyəcəm bu. Aha, əlaqsız da sən. Sən, ata qoy deyim, o yeyir qaçır. O çıxır aradan. Bu çıxır aradan, ortada qalan bir bu olur. İdmançı odur mu? Fidan olur bir də bu. Valla o elə xarakter cəhətdən idmançıdır. Bu qızlar tez... Hər evin bir dəcəl olmalıdır. Mənim dəcəllərim çoxdur. Dəcəllərim çoxdur. Qıza getdim, gedib biber yığa. Gəlin. Bax qızlar, 4 dənə yaşıl şirin biber qopardım. 4 dənə bax o qırmızı rozvi kimi olan biberdən qopardım. Ahır olasaq, ha, buyla. Qoyunun aşbəzisi. Qoyunun Thank you.
Ha, kızlar. Tamam, kızlar. Renklerin hamısını diyebilmeyeceğiz diyorum. Ama görüntü olarak biz neçe renk diyoruz? Kırmızı, kahve, narıncı, açık kahve, yaşıl, sarı. Kırmızı. Sarı. Kırmızı da var. Kırmızı, kırmızı, kırmızı da var. Sesinden. Sözü yazdı bak. Kızlar, bunu iki ayırırsınız ortadan. Neyi? Sen göster. Yani renkleri de seçiyorum. Ha, dekor yani. Diye, dekor olarak. Neter yani. Zamançkalarınız yani. Renkli. Ümit de bunu siz çalan eləmişsiniz. Yok, böyle olublar. Yok, yok. Bel almış. Bel almış. Kızlar bakın. Beli eləyin. Aha. Belə. Bunun bir bu da elə. Bura tök. Bak bu. İçini. Bir təmizlə. İçini. Dənələr. Belə. Bunu ben böyle çağırdım, icazə verirsiniz. Hərəsindən kızlar. 5-5. 5 tane kırmızı, 5 tane rozi. Mesela 3 tane bu yekə deyin, 3 tane götürürük. Bununla. Acı değil mi? Yok, hamısı şirin. Ha, acı yaxşı. Aha. Şimdi ucundan böyle ayır, bak. Ayrına. Yıl bırak. Sonra diyeceksin sen de kim yaxşı elədi. Diyeceydim, boy mənim kızım qalıb qıraqda. Kızım qalıb qıraqda. Heç belə biber görmüşdünüz. Nə yoxşu? Alma. Alma yoxşu, biz de alma kimi. Ya da benden hiç kimin şöyrünü bilmeyeceğim. Yok, ben... Bizi bile neye yıkak? Bir de bunun yıkığını bana koydum. Bir daha, siz sana bir. Ardıysa ne yiyeyim? Şimdi bunların hamsını... Ama hırmızı ayı var. Zeynep, koş sonsuz tamam şey. Böcek var. Olsun da. Böcek de canlıdır da. Onu bir gezmeye yeri olmalı diye yani, yok. Onun da hüquqlar var, gördün? Rahat. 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 Bak hele. Çok sen elini doğradın. Elini onu bir de ortadan. Bak bu kızın eline bak. Gözün bir şey. Kızın ameli baş profesyonel. Allah saklasın ağzını. Maşallah. Fidan, ümumiyyətlə. Eliniz bizi, eliniz gözlüyün, eliniz ehtiyatlı olun. Bana bəri başdan deyirəm. Bura təcili yardım çünkü gecə gəlib çıxır. Ona görə parmaqlarınızdan muğayət olun. Ümumiyyətlə hiç gəlmiş. Hiç ümumiyyətlə gəlmiş. Beləsini, hə, baxın, yaxşıdır, yaxşıdır, yaxşıdır. Hacı. Ayma oldu. Göz zehri ne kadar şeydi aldı? O birinci ben görmüşüm. Birinci getirip bana gösterip ki hala necədir demişim mühteşem. Ben o çağırıram da. Masterclass keçmeye çağırıram onu sığınacağı. Siz ne diyeceksiniz? Bizde de o olacak. Görüşün. Sığınacak da keçirilmesini. İstəyirsinizsə, görmək istəyirsinizsə, o zaman nə edirsiniz? Like eləyirsiniz. Like. Nənəmiz nə tər like bilir. Oy, biri də bizim evdədir. Kəmal xanım, sığınacağın uşaqlarından vəzifədə olan var mı? İş sahibi olanlar var mı? Əlbəttə var. Baxır, iş sahibi dedi, nazirimiz yoxdur. Söhbət nazirdir. Hə, idarə rəisimiz də yoxdur. Amma bank işimiz var. Bax, elə işçi də, işçi. İncəsənət Üniversitetini bitirənlərimiz var. Bu sahədə fəaliyyət göstərənlərimiz var. Mühəndisliyi bitirib, mühəndis neft sahəsində işləyənlərimiz var. Müəllim işləyənlərimiz var. Ailədə ana işləyənlərimiz var, ana olanlarımız var, övladlarına gözəl baxanlar var. Yəni bu, deyərdim ki,
Əlbəttə biz təhsilə o qədər önəm veririk. Mən məsələn bu gün artıq çox fəxrlə deyə bilərəm ki, iki qızımız bu il artıq öz peşələrinin ardınca gedəcəklər, peşə öyrənəcəklər. Mən dünənləri bu xəbəri eşitmişəm, çox sevinmişəm. Səma ilə Fidanımız hazırlaşır gözəl ixtisaslara. Biri tibb üzrə, biri qrafik dizayn üzrə. İnşallah. Allah haqqlarını xeyir eləsin. Biz daha çox çalışırıq ki, hətta o təhsildən kənarda qalmış uşaqlar ki var, onların peşə bacarıqlarını inkişaf elətirir. Bizim daha çox biz niyə masterclasslara yer veririk ki, masterclass istər kulinariya olsun, istər əl işləri bu işləmələrdir, oymalardır, yapışmalardır, müxtəlif mövzulu da tikişlərdir. Onların hamısını onlar bildikcə, öyrəndikcə, bu onların gələcəkdə formalaşmasına çox gözəl kömək edir. Məsələn, elə bir güldan deyək ki, hazırlayıb sata bilməyəcəkmi? Ora nə məhsul gedir ki, ora nə istifadə olunur ki, bir kleydir, bir kağızdır və bu şam ağacının qozalarıdır. Yəni, ora o qədər də istifadə olunmayacaq, amma bir əl zəhməti olacaq, gözəl əl işləri ola bilər. Və bu ürünləri handmade dediyimiz, ümumiyyətlə, əl işləri, aksesuarlar o qədər çox insanlar tərəfindən sevilir ki, təbii daşlardır, bunlara çox diqqət var. Düşünürəm ki, onların öyrəndiyi bu bacarıqlar çox yaxşı nəticəsini verir. Var bizim qızlarımız var ki, indi öyrətdiklərimizi onlayn olaraq hazırlayırlar, onlayn satışını həyata keçirdilər. Heç adına çıxmaq, bir qızım zəng elədi ki, Kəmal xala, bir sən bu ay nə qədər qazanmışam, bizim nə qədər, dedi 700 manat pul qazanmışam. Maşallah, maşallah. Niyə də olmasın? Bir yerdə təqdim eləyək ki, vətən, biz səni bax bu qədər sevirik. İnşallah, eləyək. Girin bura qızım hamısını. Biraz ehtiyatlı olun. Nazik, nazik. Tamam, ha, biraz da ondan qalın. Biraz da ondan. Biberə bənzəsin. Yaxşı da belə. Yaxşı da belə. Düz gəlsə ama, düz gəlsə. Mən bir doğruyuram, bir yeyirəm. Deyim biləsiniz. Bunları boşluqlayalım. Qarımızda işilə-işilə bir samovar çayı. Qızlar, suyumuz qaynayır. Qaynayandan sonra suyu da duz tökürük. Mənə işidirsiniz mi hamınızı? Sonra kökü tökürük. Tez-tez də nəzarət edirik. Kök çox pişmir. Pişənə yaxın götürürük. Arxasınca da biber tökürük. Amma bu elə bir xiyar azdır. Biraz da onun ortasını götürərsiniz. Bax, bacı, bax, görevlərini fraturuna da seçərsiniz. Şimdiyətdən sonra keçək edin. Yazın, baxa bilər. Qızlar, bir dənə də toyuğun sinətini qaynadacaq, onu da düz tökəcək, qaynadacaq. Bir də ki, iki banka konservləşdirilmiş qardal, yəqin bilirsiniz də, ondan əlavə edəcək. İndi qatmağını da özünüz qatacaqsınız. Üstündə samovar çayını yerim. Qonaq dənə edəcək, yəmək üçün. Sən mətbəxi sevirsən, amma o demək deyil ki, özüm bacarmıram, bu demək deyil ki, kim bacarmıram, o yaxşı deyil. Yox, adam var ki, qabiliyyatlı, səhər sevir. Qızlar, bax, kökümüz suda pişdi, yanıb
nə çox əzilmir, nə də çox bərk olur. Bunu çıxartmışam, indi bunun suyuna biberimizi tökmüşük, bunu səri ki, soğusun. Ağırı möhkəm qarışdırırsınız. Sağ olasın. Da biberimiz de bu formada, yani ne çok pişmir, ne əzilmir. Bu formada pörtlətdik, bunu da sərdik salatımız için sosu. Kızlar, bir dəqiqə salatımız üçün töyğün döşətini qoyacaq qaynamağa. Sonra pişəndən sonra içərisində duz da dökürük suyu. Pişəndən sonra bunu da didəcəyik. Birini mən göstərim, olan göstərim. Sonra siz pişirin. Orta hissəsinə yaxırsınız. Bir çay qaşığı da içdik qoyursunuz. Başdan biraz yer saxlayırsınız, içdik qoyursunuz. Bax, sonra bunu. Hər dəfə bax, bunu dartırsınız. Bax, əyrisinə dartırsınız. Sen kaç? Ne verir? Bir de zehriye verir. Ben de madem. Buradan da bağla. Böyle uzat. Ama ben de vermeliyim. Bak, her defa böyle basalım. Açılır da çok yakın. Çok yakın koyma. Ama azalla. Yaxşı, yaxşı. İçtik verir maması buna. Zehri içtik verir. Yavaş yavaş. Vurma. Tük, kərin deyil apar. Ay, mitlis. Bir dəfə dönməsi yeni örgədi. Dört. Qaldır. İndi bitişir. Oldu istəcək. İndi bunu. Aha. Olabiz. Beş. Bütün hər dəfə özünüz düzəliş verin, örgən. Pükə bilirsəm sən də? Pürünü pük gör, pürünü pük gör, sənə də pükürsən. Az qoyun şeyi, sizi yormasın. Hə, bax, orasını az qoyun. Yapıştır. Ağzını yapıştır. Bek. Aynı. Çok da bek. Nana. Aynı mı istiyorsun? İçtik. Hı. Bu kızım. Bak hele. Azıcık çaymış.
örgənəcəklər yavaş-yavaş. İşdiyi uzun soyuna. Bəs keçəm, sən yedin için yiyor. Çox qurutsa, uzun da axır, çox. İkən. Qoydu. Bax bunu, kürük belə ağza-ağza. Yaxşı. Bu məndir. Bir əsəbə güçlədim. Belə oldu. Allah razı olsun. Aleyküm salam. Malades. Allah sizi sizin kimi analarımız var. Çok sağ olun. Sen özü de yiyin. Evlat doğanına dayaqdır. Sen oğlu getir mi? Buyur gelsin. Kızlar bak buradan götürün. Hele özü xəmir yaysın öz üçün. Səli gəlir get. Bak bir-birinizin dəsini qəşin yedir. Bu yarışmadır. Bəli, tək master class deyil ki, master classın ardınca yarışmasıdır. Zənnətə sürpə bir şey çıxır. Qabula gələsə. Bu bir dans, bax o bəstisə, o üz-üz yerə. Bunlar da kızlar belə, belə açıq, bu getdik pişdikcə də açılır. Bak belə yığın ki, hər dəfə. Mən nə verəyim? Bir də bura qoyarsınız. Bu mən geçirəyə baxın, vermirik. Yaxşı yeyib şərik. Qumbul olaraq. Bunu xəngəl formasında kəsdik. Bağla onu. Bağla ki. Tamam, indi düzəltdim. Gördün mü? Elədi. Bak bu da çıxmışsa. Bak buradan çıxmışsa. Bak qranı da çıxma ha. İndi bu qranı. Gördün? Gördün. İndi bu tərəfində çıxma. Bak indi sən özün bük. Basma. Üstündən basma. Bak belə. Şöyle bir dəfə də belə.
götür. Bu mənə lazımdır. Bunun ağzı aşağı olur, bu qalxmasın. Hə. Bu görsən nə pis görür. Bax belə olsun. O pis xəmirlər get, maman gəlsin pisik onun üçün. Dəqiqə, kəmanın tapıq. Bir yerə girin ora. Bura bir tərəfə girin. Bək basmaz. Yayın. Bək basmaz. Ortada yavaş yavaş elə. İndi o üzünə, indi o üzünə. Elə, ayı sol, indi o üzünə. Hər formasına yavaş yavaş. Aa, gözə nə gözəl aldı. Hə, gözəl aldı. Bir xəmir fırra. Ay, sağın dört tarafını yağır. Kırağınca, ortadan. Ortanı bas, ortanı çok iyi. Ortanı bas. Ay, sağ ol, bak görsen, yaşayan işte. Elə, elə, özünü sağ çək. Özünü. Xəmirin yaşayan. Yapışır mı? Yapışmır. Yayın gələri, bakım. Biraz un dökün de. İşte. Eriyeceksin, eriyeceksin. Eri güzel çıktı. Bananlarımız laf güzel çıktı. Allah'ın ellerinize sağlık. Gəlsin ondan barədir. Yuxa ilə? Orxu şey ilə? İşləyən qızı o, heçə qızım yox. Onu da kəndə vermişdi yerə. Deyir, anlarım deyir, yuxanı dedilər yay. Qanınım gələnə kimi gördüm, çıxıqlarım kəstim, cüzətdim. Gördüm, çıxıqlarım kəstim, cüzətdim deyir, ortaya bir qəşək şey çıxartdım deyir. Şimdi siz öyrəndim.
da kızlar ne tepki edeceksiniz? Bu gün. Bu gün. Başlayalım. Ha, kul. Cool. Baş sonra görsen, bak bu cızdan geçirme da. Sonra yerim onu odana. Odan verin bari. Her defa elimle verip bize. Hemirden ver kızım yukarıda. Bas kırakçıyarım üstüne yok kırakçıyarım. Şimdi yine kızım. Bak bir yere tartıştır ki bak bir yere getirsen bak böyle. Çek onu. Öyle. İndi bak şöyle bas, kırıklar. Tamam. Bak indi geç. Şöyle bu kırağı tuz olmaz. Şimşek kırıklarını gözlüyor düz olsun. Gördün ne güzel. Şey var, bak bunun içine koyursan. Öyle. Böyle kımar indi yok. Bak böyle kısa içerisinde. Bir defa da kırıklarını. Bak bu sizin el işiniz. Ellerinize sağlık, elleriniz var olsun. Çok güzel. O var mı? Çok. Gel. Özün koy bağla onu. Bak bu benim. Salatımız için didersiniz. Götürün her elimiz birini. Kaynar aldı bir nefsi vardı. Gel. Gel. Yine bak. Burada şimdi. Bunun önce bir sayfa açıyorum. Valla. Bunu bir sayfa açıyorum. Ben değilim. Ülkem dediğin köyde gidiyorsun. Daha değil. Şimdi zahmet çeksinler, özler öğrensinler. Kamera diyeceğim, sizi mətbəxe keçirsiniz. Yavaş yavaş. Özü olmayanda siz pişirəsiniz. Değerli. Ha, daha dün değil. İzlediğiniz için bugün kızlarımız çok sağ olun. Bu kadar var. Mətbəxinizi dördü. Ama var, əllərində var o istedad. İstəsələr, laf yaxşı edirlər. Bu salatımızın içərisinə gedən. Çəngənlə olmasın. Bu dediyərlərinlə eləsinlər ki. Bak sen, biri bir değil de bu biri aralansın. Tam aralansın. Kasımın elinde ki kısa da yakışık çıkıyor bir şey. Döktükçe sen de bak öyle. Az sağ ol. Allah'ın zararı olsun. Bak kızlar. Çok teşekkür ederim. İki tuzu yakış olur. Böyle aşağı. İndi karıştır. Bəs eləməsə yenə tökərsən. Ayşe bak hele. Birbirinize kıymet verin. Çok koy biraz. Koy yesin. Dur kızım. Bakın gördüğünüz.
Koyğun filesindən kızlar bugün kebab yedirik. Kebab üçün bizə lazımdır. Kəkli yoğurdu, pul biber, buz, sarımsaq. Tomat da lazımdır. Tomat ocağa qoyanda yanır deyə. Tomatı pişənə yaxın şotka ilə yüzünə vuracaq. Dört künc eləyim, uzun sov Samir. Samir, uzun sov eləyim dört künc. Öyle şişti işte partlamasın da şey, file. Eləyim. Kısa kubik ala. Niye? Kubik yakışır. Çünkü şişte o uzun soy partlayacak. Ne? Kubik kimi ha. Başa düştün mü onu? O şişte kavrulmasın. Sen bir yakışır zaman bir sende var. Saklanır. Aha yakışır. Sonra olur. Yakışır mısın? Belli sıra. Sağ olsun. Ne yakışır? Siz limonlu kek yoğurtu içtiniz. Limonlu kekli yoğurtu, kek yoğurtu değil de aslında, kekli yoğurtu. Aha. O şampuzda. Esas onun vətəni şampuzdur. Onu mən Heydərəliyə limonlu bir dəfə danışam. Limonlu kek yoğurtu. Deyə biri var çaya tökürsən, mən onu Heydərəliyə deyəni. Biri var ətə tökürsən deyir. Bax, o çaya töküləndi. Mən onu bilmirəm. İlahi, elə bil ki, limonlu kəkli olsun. Bəlkə Şuşan xalqın çayının çıra qəşək dadır. Naxçıvanlı da qonşum. Çayının dadından doymalı olmur. Mən ondan sizə mütləq. Verin, Allah keməyiniz olsun. Mütləq. Ondan mənə göndərmişlər, varımdır. O yalnız orada bitir. O ancaq oradadır, limonlu kəkli olsun. Yok, doğrusundadır. Sən daha master klasına getdin. Elisiniz? Elbette elisiniz. Verin, verin, elisinler. Çöp verin. Kızlar, çöplerini kopardın. Yok, yok, sorayım. Böyle yer, çöplerden buradan, aralandan. Biraz, biraz da içeri. Çünkü şişi böyle takacak buradan. Nerede otur? Elini olmalı ona göre ki partlamaz. Dağıtmayalım. Çöplerini çıkart buradan sen de. Bir nefere de bir sarımsak da var. Getirin tahta. Koy. Koy da. Var burada. Eliyle. Eliyle. Sarımsak doğrayabilirsiniz mi? Burada yaşlı. Üstünden bir de kavuşturur. Ay sağ ol, bak bari, he bak. Biraz da dalı eliyersem onunla. Şunu kesiyor. Böyle. Aha. Hemşe bıçağını sür ki kesebilirsin. Bir de bıçağını. Yok, koy bir tane kalsın. Kalsın, buraya bak. Yok, yok, böyle. Yok, şu böyle, böyle buradan. Ya. İlker, sağ ol. Sürt bıçağını, her defa sürt. Yok, bıçağı sürt. Mesela çay sürtmeyi öğrendim. Olur bak, yine üstünden belki eleme de bak. Bak, burada bir tane oldu bak. Bu kokuda hiç ne yoktu? Şu. Ha, onu dile, onu dile. Ha, bak, o ile kubile kalsın. İki yere böldüm ben. Nazik bir bölsün. Eli böl, iki yere böl. Nazik bir. Çayı tiz çekeceğiz. Yok, bak. Bir kız da kek yoğurtu töküyor. Birinin üstüne tuzunu. Birinin sansını zorguru da. Ben de. Kalın. Ucunu al. Okalıyı okalıyı tök. Ha, bak okalıyı öküm okala. Her yerine sepele. Zeytun yağını zehre padvalda da bilmezsin. Çöbüreceğiz. Ben çöbüreceğim. He, getir. Ne
Sen satayım mı? Tamam, bile. Üstüne bas, bile. Evet, sağ olun. Ay, sağ olun. Ellerine sağ olun. Şimdi getirelim şimdi kebabımızı hazırlayalım. Sağ olun. Getirin mi? Kızla indi lüle kebap hazırlayalım. Lüle kebabın içten tökülmemeyenin sırrını da deyim size. İlk önce deyim, 3 kilogram etti, 1 kilogram kuyruktu. 2-3 diş sarımsak, kırda doğranmış. Kekli yoğurdu. Biraz pul biber vururuz. Düz tükürük. Kızlar, bilirsiniz niye açılmış işten? En çetin kebaplardan biri de. Soda vuranda ete. O şişten tökülmüş. Çok yoğurmağa da ihtiyaç yoktu. Bakın bir bu kadar soda vururam. Bir de 3 orta boy soğanı et maşından geçirmişik. Marladan möhkem suyunu sıxırıq. Çok güzel miydi, güzeldin mi Aygül? Et maşınla, soğanı o kadar geçiririk ki marladan suyunu, canında su kalmasın. Kızımız böyle bunu yoğursun. Mükemmel mükemmel alttan böyle böyle. Bak böyle böyle. Tamam. Neyse bak öyle. Mükemmel mükemmel yoğur. Sen bir şey. Şu akine merkez şartlar görsün. Hı-hı. Aysa bak, bakın gördüğünü. Bak öyle. Her tarafından leğeni her defa fırla. Etin hazır olmağını da bilmek için kızlar, bak, biraz götürürüz. Bak, bu formada tutursan, eğer birbirinden kopup aralanmırsa, bakın, yanlış işten de düşerse, böyle de tökülür. Bir de ki böyle var, böyle de. Eliysen elinden düşmüşse demeli hazır. Hazırdır. Demek ola ki hazır. 2 dakikada elə hazır. Şişləri gətirəm. Bir damcı böyle eline yapıştır görün düşecek mi? Ocuğun için. Yapıştır ocuğuna yapıştır ocuğun. Yapıştır mı böyle kaldır diye. Bakıyorsunuz. Düşün. Ağzı. Yürü böyle destere bir yere. Aşağı bir neye götürüyor? Patlıcan nerede? Patlıcan görünmüyor. İşte patlıcan. Bak bunun sarısından da kapat. Gir gir hiç olmaz, gel gir.
gidik. Ancaq sığacaq da, iki nəfər bunu götürsün, bak belə taxacaqsınız, tən ortasından belə. İki nəfər onu, bak qırağından belə tutun, qırağından. Nasıl? Biraz bəriyə sahib var, yoğun yerinə sahib. Bak, bir taxın. İndi taxtanızı bax ora çeyin üstünə səliqə. Biraz sən bunu dərçək, uzun da yer qalsın. Şunu çək. Yerini keçək. Bir alaq, iki nəfər biber taxsın. Biber bir siz nəfər taxsın. O balacadır, ala bunu. Türürsüz yox, elə yapacaq. Bak belə, əlinizdə bunu düzəldirsiniz. Belə. Düzəltdiniz, bak, görün nə fason. Qalın bir kebab formasında. Bak belə. İlerdeyiz. Bakın bu formada kızlar. Kızlar bak. Taktınız belə. Ucundan uc hissəsindən. Bak. Başlayırsınız. Gördünüz. Səliqəli oldu. Bakın. Hər dəfə əlinizin incə-incə gətirin aşağı, incə-incə gətirin aşağı, qoyma bura qoxbağa, hər dəfə şişə elə bir yapışdır, bax elə, anissa, bax elə, anissa, bunu bax, yapışdırın, nazik yapışdırın ki, ucu açıq qalan kimi ilə kebab tökülür, bax, belə, sonra da sığal veririk. Bu kızımız Adana kebab elədi. Hə, bax, ucu səsini yapışdır. Bax, elə, yapışdır. Yapışdır ki, qopmasın. Əla. Al, anam, nə olur? Mama. Yaxşıdır. Əladır. Biraz görün. Bax, buranı yapışdır. Belə yapışdır, qopmasın. Əyəq səsini yapışdır, qopmasın. Amma biraz özüm əlimlə güngül vari düzəlişmiş, azı da olaq qoqadı. Hadi. Sən mi? Yox. Belə. Qoq, qoq. Aha, indi bunu ayrı bəzək ver. Yox, ayırma, ayırma burada. Bax, ayırma. Bu məsabı şey ölkədim. Bax, ayırma. Gəşə burada yan-yana beləcə. Bir deyərdim, şu. Bildin? Şu. Hazırdır. İkincini bir əstəli gəldilər. Onları yan-yana qoyun o badımca. Aysa. Bax elə, elə. Çox sulu eləməyin. Yalnız əlinizi cəhət, gündür var. Yoxsa çox oynayar əlinizdə.
Çok oynattım da yani. Sarı kız orada. Seydim. Bak balası. Rus dediler. Orada mı? Tatar. Sanatoryo tuttu ha. Değil şey orada değil. Bunun hamısını şeylemeyi bir ikisini koy. He. Bir ikisini doğrayın bir ikisi de pütözü. Yaxşı, yaxşı. Biberler de ben elmişim, baklıcanlar da ben yetiştirmişim, yemişler de orada, hamısını özüm elmişim. Ya, tekür geçindir, sen ne terbiyesin? Sen gelmiyorsun. Ben kaydaktan hoş geldim. Ne kaydaktan hoş geldim, var ya orada. Gelen beden, çanka çanka. Ve o bir sürü hanım hanı. Hanımlarımız Esin, buyur bazen. Yeni yetişti, soğuk hazırlayak mı? Evet. Bana bir tane soğan da verebilirsiniz. O şey çıkardım. Elin yandı.
Deme böyle bütün bu işleri kişiler görmeli olduğu halda. Sen sapaşmıyorsun, sen de işin yok da. Yani biz bugün bunu özümüz eledik, bugün kişilerin belediyede maksimum martıdır, istirahatidir. Karara geldik ki bugünleri bu kebap pişirmeni biz özümüz eleyelim. Təzəlikcə eşmişəm ki, bu xanımlar möhtəşəm kebap pişirdilər. Mən də ki, belə də qaraltı verdim. Evə buraxmayacaqlar kebap yiyib verəcəm, onu möhtəşəm idi. Dadına baxmışam, Allahım da onu sağlam. Bu nə var da, bu şeydi ya var da. Dur, bax, gör. Sən istəmirsən. Sən də istəmirsən ha? Aç görüm. Bəy, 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 doktordur, mən bilirəm, doktor verdi. Bu şey olsun. Bak adı kebaptı da. Lüledir. Lüle kebaptı da tam. İstemiyorsun. Öt istemiyorsun. Ben çok kalacağım. O lüle yemir ha. Ancak sarık yiyor. Emin hatırına yiyeceğiz ha. Emin başka yiyeyim. Emin geçe pişir. Bir sen pişir. Bir bak tadına hoşan gelmezse yemezsin. Katlet gibi yiyip bir bak. Köne geçekti. Bir gör necek kaklet kimi. Hoşuna geldi. Gözlerine ne geçek. Gördün. Ela. Gözlerine elmi selam için eriyip. Kaklet. Ne koydun burada? Burada yukarıda ne pişir? İstiden gelin bu tarafa. Biz götüreceğim. Ha koy yiyisin, koy götürsün, koy götürsün. Hoşuna geldi. Götüremiyorum. Hoşuna geldi, koy yiyisin. Var, bırak. Ha, bir. Ocağ başında kebabı yemek falan başlıyor. Gözlerine geçecek olur. Gördün. Neneler, neneler. Neneler pişirdi. Ağız emi pişirdi. Bir bazılarını pişirdi. Ben de bunlar ele. Sen de gider. Çok
Ben üstünü buraya hemen koyayım. Bir koyayım da soyu da. Adın ne? Benimki hamısının da tadına bakmışam. O kadar güzel, o kadar tatlıdır. Kızların hamısı artık bilir. Yığırsan kabaklarını deyirsen gelin salat eleyin. Arbaş olmuyor. Burada yerine batın. Çok sağ olun. Herkes hoş olsun deyir. Var olasınız. Gözden perde asırıq, əzizim. Hamısı gördükləriniz perdedir, perde. Kes. İndi siz yiyin. Hanım, bugün təşrif buyurursunuz. Bizim yani sözümüzü yerə salmadığınıza görə sizə çox minnətdaram. Gəldiniz qızların iştirakı ilə bacardığımız süfrəni sizə açdı qızların iştirakı ilə. Nuş olsun, yeyin. Çox sağ olun. Savar necə idi? Yeah. Bravo! Çox sağ olun. Bir dəqiqə uşaqların iştirakı ilə dostlar. Yeni videomuz gəlmək üçün nə etmək lazımdır uşaqlar? Like etmək lazımdır. Var ya. Nuş olsun ye. Çox sağ olun. Sözüm verəmişəm. Dostum, dən xoşuna gəldi kebabımız. Görsən bacılarına gözə pişirsən. Uğur. Aynən. Necədir? Sən də deyirdin ki, mən yiyə bilmirəm. Gönə qəşəkdir. Gördümlər bişirdi, nənələr, xalalar, əmirlər, dayılar. Biz də aspiranı da şirniyyət keçirsin. Qoyuq, pomidor. Aspiranı çanıyam başım, bacarırlar. Maşallah, özləri, bax, mürəkəman zadı özləri qatıblar. Özləri tutublar, özləri taxıb başım. O, ay, siz ne? Özümə tutulmayın. Qazım yox. Yox. Şinə. Qalara pişin sən. Mənim suyum var. Bu nə tez? Oğlum, otur, hələ nə yedirdi başına dur. Uğur, ora yox. Ora yox oğlum. Zahuş nə tərdiyə? Qızlarımı bəyəndin?
Bəli, özə. Bax, zəhranı. Oğur. Yedim çəla. Dəyərli izləyicilər, ötən videomuzda oğuru tanıyırsınız da. Ay butondan keçib baxa bilərsiniz ötən videomuza. Bu, bizim bu axıllı oğlan mən də par deyirdi. İndi bizə gəlibdilər. Sənə söz verdim, gətirəcəm mən sizi. Buydu da Samir dedi ki, özüm ev tikəcəm. Özüm ev tikəcəm. Ev tikəcəm deyirdin bizə. Sizi də öz evimə aparacam. Elə deyirdin. Nə vaxt gələcək sizə? Öz evim. Elə demədim. Mən dedim ki, özümə ev tikəcəm. Sizi də qonaqçam. İnşallah, inşallah. Hava tikəcəksən. Gəlim sən pot yeyəcəm. Öyləndə. Böyüyəndə Yaxşı səsə dəstəsə 3 dənə oxşarım var. O da ki, bura. Yaxın mən. Yaxın İzləyicilərimiz, çay süfrəsi hazırlayırıq. Qızlarımızın hazırladığı özləri də pudralasınlar. Qızlar, bax, belə pudralayacaqsınız. Birinci sifrə, bax, o ötəkiləri. Yavaş, yavaş. Bəs, bəs. Verin mən yüzümü. Ana, yavaş. Səhənəli suçlar. Əldəkilər şeylədir, məsələ. Düzün. Yərsin də bundan buna düzün. Bu nə səhənədir? Eşin. Aşıq, aşıq, aşıq. Sən böyüyürsən? Sən böyüyürsən? Mən də oxuyursam da. Mən də oxuyuram. Çıxır. Ah! Sən Alisa. Ay, mən bu qalıb. Sorun. Həmişə altından tut, otursan, əlini götürəndə əlinin orada şey edir. Haysa. Yaxşı. İndi bananları eləyir. Dövəyə biraz bu eləsin, biraz da o qız eləsin, gəlsin. Sigarete. Hamsı deyir.
Rugaya. Necə olur? O bu şıbıq qazaya, bir nə ağlamağın olur. Ağırın dostlar. Al, bu da böyük. Kivi de olur. Mən də qoyacağım. Yanarsan. Amanın gülünü çatır. Tam etçatlı kızım. Çok iyi, çok bir de tahtadı. Ömrümdü de bab. Bu benim. Ben resti çay çemirem. Böyle, içebilirim. Ben bu şarkı çemirem. Allah. İlk dil açıp mama diye. Sırf çaydı. Mama diye. Çay kaynar içme yok. Kaynar hiç içme. Yok oba orada da. Çayın içine. He de yani ki he, ona su katıp içmek deyirsen de düzdü. Ha problem yok. Nenesi? Değil mi? O nenedi? Sen mamasın. Biz de böyle de. Nenesi? O değil bir balaca. Su kat yine. Müasir devirdə nənə cavandır, ana qocadır. Bir yaş məndən balacaya nənə deyir, mənə mama deyir. Nə qədər? Nənə də ki, nənə onun üçündəki işdə. O nənə deyil də, o nənə bacıdır, nənə bacıdır. Hələ qavları yub yorulur. Az qoy kravatını. Nə gəl, gəl o çayı. İçdik, ben içdik. Ha? Hə, qoşu da var, bizdə də var. Bana olayım, ama bizdə belə. Dəyərli izləyicilər, bugün Kəmalə xanımın şəxsi məzarından bizə qonaq gəlmişdilər, biz çağırdıq, gəldilər, çox sağ olsunlar. Bizə çox xoş oldu bu uşaqlara qulluq eləmək, həm də ki, bu günləri masterkas eləmək, bizim qızlarımıza günəl nənələri, o şirin çörək pişirməyi, yemək pişirməyi öyrətdilər. Bu artıq qayıtmalıdırlar və biz belə bir söz demək istəyirik Kəmalə xanım, inşallah salamatçılıq olsun. Biz sizi Novruz bayramında bura pahlava pişirməyə qızlar gətirərsiniz. Qəşək günlərindən bir yerdə pahlava pişirərlər. Əsas o bizim o ənənəvi şəkər buramızı o bəzəməyə ya da öyrənənlər. İnşallah ki, o gün qismət olsun. Onda onu həyata keçirərik. Çox sağ olun. Allah razı olsun. Var olun. Gələn əhlamız var olsun. Çox sağ olun qızlar. Siz əziyyət çəkdiniz. Kızlar öğrendiniz? Bəli. Çok şey öğrendiniz. Yemeği de bacardınız. İnşallah Novruz'da Allah korusun. İnşallah, inşallah. 2023'ün Novruz'u Emin Amanlık getirsin. Biz gelek, onlar burada nakış kursun. Ben gidim kapıları kursun. Neneler bizde. Neneler götürüp gideceğim kapıları. Çok sağ olun. Her şeye göre, dikkatinize göre. Size çok teşekkür ederim. Siz bizim sözümüzü yerine getirdiniz, yere salmadınız, bugün geldiniz, konağımız oldu. Bize de çok hoş oldu ki bu uşaklara az da olsa gayrımızı gösterdik. Büyük gayrı. Sağ olun. İnşallah yine de görüşürüz. Allah kismet eylesin. Yine deyirəm, aziz izleyicilerim, valide ana sevenler, növbəti videomuz gəlmək üçün nə etmək lazımdır? Like vermək lazımdır. Çox sağ olun. Çox sağ olun. Gələn ayaqlarınız var olsun. Kəmalə xanım, təşəkkür edirəm sizə. Var olun. Gözəl misiyanı yerinə yetirsiniz, analıq misiyasını. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun. Yenə görüşmək. Allah nəsib qismət etsin. Amin. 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 Amin.
Çok sağ olun. Çekilişi zaten hep koyarım bir kenara. Bir insan kimisi kalmadı. Tanıdığıma göre gururluyum. Ne yaxşı ki tanıdım ve çok teşekkür ederim ki evvel tanıdım. Çok sağ olun. Var olun. Ne yaxşı ki bir kismet bu neymiş? Çok sağ olun. Güzel. Sağ olun. Sağ olun. Hoş geldiniz. Bizim obrik var sahibi tabi sandı adı. Gadasın abi. Allah razı olsun. Var olun gadasın abi. Ben ara durmuyorum. Gel seni de maçı gücek. Çok sağ ol. Muhteşem bir layihe demeyeceğim bunu. Muhteşem bir konaklı. Çok sağ ol. Hiç böyle bir konaklı. Hemen şey kapımız kızartımız. Çok sağ ol. Çok sağ ol. Bu defa siz. İnşallah. İnşallah gelecek. Söz verirken kimse gelecek. Sağ olun. Çok sağ olun. Sağ olun. Sağ olun.